Bu da Amay. Yaşar kütüm. Vallahi yaşamaz. Maşallah adam çoktu. Benim de kütüm çıkıyor. Ama burada kütüm de çıkmadı. Şu maşallah adam çoxdur. Deyir dalaşan da yoxdur. Baş söhbətdir deyə sənə. Ay bələ ay hələ. Tutacaqlar, basacaqlar. Bu yıl da mayın beşidir. Maşallah adam çoxdur. Yenə kütüm gəlir. Küləyi de çoktu, canım küləyi de. Allah'ım için balığını yetişsin. Allah hanıcım bakıp gelir. Qərar çıxardıblar ki, balıq ovuna getmək olmaz. Kim balığa getsə 700 manat cərimə olunur. Bütün ulduçkalarımızı hamısını gizlətmişik, ay bəy. Belə də şey olar, ay başına dönüm. Qalmışıq belə, bilmirik hardan balıq. Bizim Mürsəlin tövləsində köhnə bir dənə spinnik tapdılar. Şirvərə sancıbmış. Dedilər ki, biz bilirik, sən bunu niyə saxlamsan? Gözləyirsən ki, hava qaralsın, götürəsən bunu, gedəsən balığa. Yazığı günün günorta çağı ştraf elədilər, 700 manatını aldılar. Belədir, vəziyyət belədir, ay bəy. Qalmışıq balıqsız, heç bilmirik dərdimizi kimə deyək. Axı belə olmaz, ay başına dönüm.